Eləmi Əhməd. Hər vaxtınız xeyir olsun. Deməli biz bu günlərim növbəti dərsimizə keçək. Keçən dərsdən nə olmuşdu dərsimiz? 7-ci sinif sadə təmir işləri 9, 10, 11-ci mövzular. 8-ci sinifdəndəki 9-cu mövzu olmalıyıq. Stulun təmiri keçmişdik. Stulun təmiri, masaların təmiri, stolların, masaların. Sonra bir də divarın təmizlənməsi idi, nə idi? Bəli, 8-ci sinifin o. Şagird parçaları idi. Bir də nəfəsliyin hazırlanması. İndi nəfəsliyin hazırlanması, bəli. Yəqin ki, baxarsınız. Bugün işə getmişdi mənim əmən. Amma ki, belə baxmış, iki mövzuya baxmışam. Stulların təmirinə şagird partalarından danışsaq. Ümumi olaraq nə deyə bilərik ki, şagird partaların təmiri zamanı harası təmir olunur? Əsasən üzü, oturacaq hissəsi, qapaqların kənarı. Bir də ki, arxa hissəsi, bir də çanta qoyan yerlər. Çanta qoyan hissəsi. Sonra furniturlarla elə bir ki, dağılmış yerlər, neyini, tıxaclarla tutulmalıdır. Bəli, yenidən təmir olunur. Sonra yenidən təmir olunur. Sonra nə olur? İstifadəyə yararsız yerlər yenisi ilə əvəz olunur. Əgər üstün lakı xarab olarsa, əgər üzərinin lakı xarab olarsa, onu yenidən təmizləyib, tozlu təmizlənir. Təmizlənir, yağlanır, nə idi? Laklanmamışdan əvvəl təmizlənir. Başıçmə, necə? Müəllimə deyir ki, stolların təmiri zamanı necə oldu, nə edirlər? Sızıqlar, o dərsi stolların təmirini oxumamışam. Biraz şey oldu orada. Sızıqlar nə olurdu? Təmiri zamanı cilalanır, təmizlənir. Sonra deşiklər, deşik qalarsa əgər, nə olurdu üstünün? Maşınla yerini yetirmek daha yaxşıdır. Eğer kendini izlemek istedim ki, içeri değil, bütün tersi beraber çağırmak daha yaxşı olar. Çağırma prosesinde köhnə lakı tam veya qismən çıxartmak lazım. Necə müəllimlər? Birinci müəllimə zədələnmiş yeri cilalayırlar. Zədələnmiş yer rütubətdən. Sonra? Zədələnərsə əgər, cızılarsa əgər, qoparsa əgər, onu cilalayırlar. Köhnə lak qismən və tamamilə çıxartılır. Sonra yenisi ilə əvəz edilir. Əgər üz qatı təmir olunmayacaq dərəcədədirsə əgər, onu yenisi ilə əvəz edirik. Əvəz olunma, laklama zamanı isə əsasən tez quruyan lakdan istifadə edirik. Bu da nitrosellyuloz lakıdır. Quruma müddəti 48 saatla 7 gün ərzində quruyur. Bu suala düşür. 7 gündəki 168 saat edir. Sonra həmin lakı 3-4 dəfə çəkməklə keyfiyyəti nəticə almaq olar. Yapışqan da ki, tez quruyan yapışqanlar da ki, piva və epoksid yapışqanıdır. Dağılmış
Bəs məişət interyerinin ən əsasını nə təşkil edir? Masalar. Masalar, bəli. Masanı təmir etmək üçün nə etmək lazımdır? Nə etmək olar masanı təmir etmək üçün? Harasını təmir edirik? Əsasən masaların ayaq hissələri xarab olur. Bir də ki, üz hissəsi, qapaq hissəsi çizilir. Bəli, ayaq hissəsini əsasən də ki, yuxarı hissələrdən, yəni birləşdirilmələr gedən hissələrdən, küncülük, ütləşdirici olan hissədən boşalır və yaxud da qırıla bilər. Duram. Sabrina müəllimə nə fikirlərini bildirsin? Bir dəqiqə. Səs gedib gəlir, başa düşürəm ki, nə deyir? İnternet zəifdir bizə. Səs gedir bir saatdan sonra. Birinci cümlədə başlayır, bir də cümlə qutarır, ondan sonra başa gəlir səsimə. Belə ATS-i müraciət edin də onun üçün. Xeyri yoxdur, zəng edirik yenə həmən kəmən. Aynan gəlib zəng eləmişik. Yoxlanmır. Yox, ara yox. Deyir bizdik, deyir. Bəs kimliyidir daha? Orada niyə oturlar? Ucların... Mənə də eləmişlər, bir dəfə zəng eləmişlər. Rayonun özünə də. Mənə belə dedilər, dedilər ki, biz deyil belə eləm, amma daxil edilmiş, orada niyə oturmaq? Sonra 10 keyfiyyət ilə birləşdirmək üçün nədən istifadə olunur? Keyfiyyətlə birləşmək, stolların ayaqlarını keyfiyyətlə stolların, masaların ayağını keyfiyyətli birləşdirmək üçün keyfiyyətli birləşmək. Əsasən zıvana yuva. Zıvana yuva birləşməsi. Yox. Ara kəsmə. Yapışqandır. Mental zürafəciklərlə birləşdirilir də. Bəli. Tətif ayaqlı. Sonra... Ara kəsir verilir. Metal küncülüklərlə deyil mi? Yapışqanla birləşdirilir. Şurupla birləşdirilir. Sonra. İstifadəyə yararsız mismarla birləşdirilmədi. Boltlarla birləşdirilir. Kəsir şurupla. Mənim səs getdi, yoxsa öz bağlayıb səs? Mənim səsi öz bağlayıb. Bağlıdır. Elə biləm internet getdi. Şuruplarla çərçivə yapışqanla örtülür. Sol tərəfinə şuruplar birləşdi. Sonra... Eşitmirsiniz məni. İnternet gəlir gedirə məlumə, tam eşitmək mümkün deyil. Görürsən, harada yaşayaq internetə yaxşı olsun. Stullar haqqında nə deyə bilərik stullardan? Stullarda problemi aradan qaldırmaq üçün. Stul? Hansı hissələrini dəyişdirə bilərik? Bəli. Şagird masa oturacaqlarını, ümumiyyətlə evdəki oturacaqları necə dəyişmək olar? Hansı hissələrini, nasazlığını aradan qaldırmaq üçün? Oturaq hissəsi. Oturaq hissəsi. Beyin arxa hissəsi. Üç hissəsində oturacaq hissəsi.
bir oturacaq, bir də arxa hissəsini dəyişmək olar da. Əgər üstünün zədələnibsə faneri, onu neynəmək? Dəyişmək yaxşıdır, yoxsa yenisini əvəzlətmək yaxşıdır, yoxsa üstündə yeniləmək lazımdır? Səliqə, üstünün dızıqları varsa. Cilalamaq lazımdır, təmir eləmək lazımdır, yenidən laklamaq lazımdır. Əgər yoxsa çox qabarıqdırsa əgər, zədələnmə yenisini əvəz etmək lazımdır. Bəli, deməli, əgər o müvəqqəti təmir olur da, bir neçə ay stolun ömrünü uzatmış olursan. Amma yenisinin əvəzlənəndə, yəni təzələnmiş olur. Sonra... Cilalama nədir? Bayaq siz danışdınız, cilalama. Cilalayıcı maşınla yerinə yetirilir, eləmi? Bəli, bəli. 2-3 stoldan... Əgər stolun sayı 2-3 dənə... 2-3 dənə artıq olaysa, cilalama əlinə etmək mümkündür. Təmir zamanında epoksid kleyindən, yapışqanına və peva yapışqanına istifadə etmək olar. Və laklama nədir? Laklama zamanı hansı mebel lakından istifadə olunur? PF231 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 PF231
Bəli, 48 saatdan 7 günə tam olaraq quruyur. Sonra saatı düşür 7 günün. Necə? Yoxsa 7 gün. Hə? 7 gün kimi düşür. Yoxsa saatla düşür. Saatla düşür. İmtahanı saatla düşür, günlə düşür. Olur, olur. Bəzən sonra laklama zamanı lakın durulaşdırma üçün nədən istifadə olunur? Hansı durulaşdırıcı tökülür ona? White spirti. White spirtindən. Tamam. Sonra məişət stolundan danışsaq, onu necə təmir etmək olur dedik? Məişət stolunu. Məişət stolunu. Necə təmir edək? Oturaq hissəsini, yeni hissəsini əvəz etmək üçün. Onun təlmiş parçanı çıxardıb, həmin parçanın ölçüsündə yeni parça üzərində ülgü ilə istifadə edirik. Onun ölçüləri qədər götürürük. Sonra həmin oturacağın üstünə steplerlə, yəni ki, parçanı oduncağa yapışdırmaq üçün steplerdən istifadə edirik. Və oturacağı laklayırıq. Ən sonda da ki, laklayırıq. Deməli, onda məişətdə təmir, məişət stolunun təmir prosesi neçə hissədən ibarət oldu? İki hissədən ibarət oldu, eləmi? Birinci, taxta elementlərlə işdir. Sonra da oturacağın tarım çəkilərək bərkidilməsidir. Bəli. Birinci, onun taxta hissələrini təmir edirik. Sonra onun oturacağın üstünü çəkib. Ən asan proses, rahat proses hansıdır? Yığma prosesidir. Yığma zamanı, bəli, yəni bütün birinci nə deyilir ona? İkili skoçla vurulur, ona nə deyilir? Siz? İki. Nə çəkilir? Döşəkçə kimi olur, süngər döşəkçə da. Elə mi? Panelin o... Mənə işitirsiniz siz. Bəli. Kəsim gedir, kəsilir. Deməli, oturacağın panelindən ülgü kimi istifadə edilərək qalınlığı 2 cm-dir. Kəsilə-kəsilə gəlir. İndi yaxşıdır mənim. Deməli, oturacağın panelindən ülgü kimi istifadə edilir 2 cm, sonra qalınlığı 2 cm olur. Amma emal payı 1.5-2 cm süngər döşəkçə kəsilir.
Sonra stula həcm və rahatlıq vermək üçün lazım olan süngəri, iti bucaq, bıçaq və ya qayçını rahat kəsmək olur da, yəni bərabərinə olan lazım. Sonra da küzlü skoçla vasitəsilə süngər döşəklə xanin üzərinə yapışdırılır. Sonra nə olur? Üzlük çəkilir ona. Üzlük də taram çəkilir və alt hissədən steplərlə köməyinə bərk edilir. Sonra nəfəslik haqqında nə deyə bilərik? Neçə hissədən ibarətdir nəfəslik? 4 hissədən ibarətdir. 4 tircikdən ibarətdir. Tircikdən ibarətdir. İkisində zıvana, digər ikisində isə yarıq açılır. Və zıva ilə yarıq bir-birinə 4 tərəfdən giydirilir. Ölçülər uyğun gələrsə əgər, həmin quraşdırılmış nəfəslik sökülür, həmin zıvana və yarığa yapışqan sürtülür və yenidən nəfəslik bir-birinə qeydirilir. Bu qeydirildikdən sonra isə biz bunu sıxaclarla sıxırıq. Uzun müddət deyəndə ki, bir sutka qaldıqdan sonra həmin sıxacları açırıq, yəni yapışqan quruduqdan sonra. Belə vaxtda yapışqan quruduqdan sonra. Sıxaclar... Çox sağ olun müəllimə, ətraflı məlumat üçün. Sonra, bəs birləşmə zamanı təhlükəsizlik qaydası hansıdır? Birləşdirmə zamanı... Sonra versəkdən. Bir stat sıxaclarında möhkəm sıxmaq lazımdır. Diz üzərində işləmək. Zıvananı yarığa giydirilən zaman taxta çəkicdən istifadə etmək lazımdır. Ha, çox sağ olun, müəllimə. Bəs mənzildə təmir işləri zamanı divarların işlənməsi prosesini danışaq bir yüngül sual cavab eləyək görək. Bu mərhələ necə aparılır? Üç üsulla aparılır. Kimyəvi, mexaniki, termik üsul. Mexaniki üsul dedikdə köhnə rəng. Köhnə rəng çıxarılır. Divar yuyulur. Sonra qopub tökülən yerlər cilalanır. Cilalanır. Sonra zubata kağızı ilə təmizlənir. Sonra deməli köhnə rəngin və divar kağızının çıxarılmasıdır, təmizlənib çıxarılması. Sonra malalama və sonda son malalama işi gedir, eləmi? Bəli. Bəli, ən sonda da ki, laxa və yaxud divar kağızının çəkilməsi gedir. Köhnə rəngin çıxarılma üsulları hansılar idi dedik? Mexaniki, termik üsullar. Termik üsullar nə vasitəsilə olur? Qızdırılma vasitəsilə. Bu da ki, sənayədə istifadə olunan fen nəticəsində yerinə yetirilir. Deməli, mexaniki üsulla ondan mexaniki üsulla təmizləmə zamanı. Evet, alətləri. Rəngsaz hansılardır? Rəngsaz mala və rəngsaz qayçı. Kimyəvi üsulla da ki, kimyəvi məhlullar. Rəngin termik üsulla çıxarılır. Ne? Termik üsulu mənim fenləri. Kimyəvi üsulu isə inşaat qurusundan da saç qurusu. İnşaat fenlə. Kimyəvi üsulda ki sabunla kimyəvi maddələr yuyucularla çıxarılması. Əsasız sabun. Sabunla, bəli. Belə məhlullara da yuyucular deyilir. Sonra nə proses gedir? Mallama işi necə gedir bə? Çiniyə malatır. Mallama işləri. Divarın mallaması. Əkiyə, hala, kəmçə, taraz. Divarın
Künye, Mala, Kəmçə. Künye, Mala, Taraz. Kəmçə, Taraz. Malaya, Kəmçə de. Künye, Su Tərəzisi. Mala, Taraz. Künye, Mala, bir de Su Tərəzisi da. Bəli. Tarazın. Bunların Tarazın köpeğiyle parlı. Ha? Bəli. Bəli. Nazik qatlı, həm də qalın qatlı mala üçün, malalama üçün sement qatışıqları var, eləmi? Bəli. Malalama texnikası necə gedir? Malalama texnikası. Əvvəlcə malalama məhlulu ilə. Divar necə edir? Yuxardan aşağı, eləmi? Yuxardan aşağı malalama. Deməli, divardan... Otağın daxili kürsələrdən başlayalım. Bunlar oxumuş. Divarı deməli təmizlənən zaman, divar kağızından və yaxud da rəngdən, boyadan təmizlənən zaman aşağıdan yuxarıyadır. Amma divarlar malalanan zaman necə yuxarıdan aşağıya doğru gedir, eləmi? Bəli. Və necə hamarlanır? Hamarlanan. Malanın vasitəsilə, mala vasitəsilə. Sonra hamarlama mərhələsidir. Malalar özəlliki son malalama divar kağızının çəkilməsidir. Rənglənmədən öncə aparılan hamarlama mərhələsidir. Bəli. Burada rəngsaz malalar iki növdə olur. Dəmir və rezin. Dəmir və rezindən hazır. Müxtəlif ağızlı olur, amma dəmir və rezin da, yəni başlıqları elədir. Sonra hansı istiqamətlərdə malalanır? Bir düz xətli, eləmi? Bəli, düz xətli düz bir də qövs var. Divar boyu. Bəli. Bir də qövs var. Ən rahatı qövs var idi. Qövs var idi. Qövs var görsən etəli. Belə-belə, əlinə. Mən yəqin görərsiniz də paylaşımda. İnternet zəifdir. Belə-belə fırlanır da qövs var. Hələ mala bura vurulur. Belə çəkilir. Qövs var. Sonra... Bu dərsi oxusan əməli. Bəs təhlükəsizlik qaydası hansı? Hə? Necə? Malalama zamanı... Təhlükəsizlik qaydası. Uşaqların əl çəkməyən yerində saxlamaq. Hava təmizləyicisindən istifadə etmək. Gözləri və üzü qoruyan vasitələrdən istifadə etmək. Havanın əsasını dəyişmək. Tozun qarşısını almaq üçün nəməsi toz nəməsi səs silinməlidir. Bəli. Sonra bizim növbəti dərsimiz deməli divar kağızlarının çəkilməsi texnologiyasıdır. Burdan da tez-tez burdan yəni lazım bu hissələrin deyim. Kitabımız yəqin ki olar. Bilərmi? Divar kağızları zövqlə seçilmiş, mənzildə yaşamaq rahat və zövqvericidir. Yəni, zövqlə çəkilmiş divarda, o divar kağızları çəkilərsə, həmən otaqda yaşamaq daha insana zövqvericilik verir. Müasir inşaat bazarı alıcıları müxtəlif növdə divar kağızları təklif edirlər. Bunlar velür olur, kağız əsaslı, velür üslü. Sonra tekstil, şüşəli, vinil və s. digər yəni, divar kağızları vardır. Sonra o da ehtiyaclara görə artıq dünya bazarı fikirləşir ki, insanların zövqləri getdikdən fərqliləşir və insanların zövqünə uyğun da müxtəlif divar kağızları hazırlanır. Divar kağızlarının rəng və müxtəlifliyi valeh, insanı valeh edir.
Evet, divar kağızı mənzilin xarakterinə uyğun seçilməlidir. Sonra divar kağızın deməli lazım olan alətlər hansılardır? Siz bilən divar kağızı üçün hansı alətlərdən istifadə olunur? Divarı kağız çəkmək üçün hansı alətlərdən istifadə edirlər? Ramala, qayçı, vidrə. Sonra? Kağız kəsənə nə deyirlər? Sonra? Bizi? Rezak deyirlər də bizdə. Süngərli. Bıçqı da. Nərdivan. Bir də ki, açıyorum. Sonra drill mikser de olabilir, değil mi? Sonra şişenin içkilenmesinden korunmak için de skoçdan da istifadə edilə bilər. Bəli. Sonra süngərli mütəkkələrdir, o boyalar vurmaq için istifadə olunur. Sonra, deməli, divar kağızının çəkilmə texnologiyası. Divarın uzunluğu ölçülür. Divar kağızından aşağı və yuxarı hissələrdən bir qədər 3-4 cm əlavə buraxmaqla ölçüyə uyğun kəsilir. Sonra divara süngərli mütəkki ilə yapışqan çəkilir. İş pəncərə kənarından və yaxud da küncdən başlanır. Pəncərənin kənarından və yaxud da küncdən başlanır. İlk hissə yapışdırılır. Hündürlüyə şaqılı vasitələr nəzarət edilir. Sonra rulonlar tədricən açılır və yapışdırılır. Divar kağızı plastik mala ilə divara sıxılır. Tavan və döşəmə haşiyələrinin xətti üzrə divar kağızı kəsilir. Bu ərazilərdə kağızı altdan yapışdırmaq üçün süngərli mütəkkədən deyil, kiçik fırçadan istifadə edilir. Sonra digər kəsilmiş hissələr yapışdırılır. Qapılar yerləşən sahədə tavandan qapının başına qədər məsafə ölçülür. Bu ölçüdə divar kağızı kəsilib, yapışdırılır. Kağızdan kənarları sonradan qapı çərçivəsi ilə örtülür. Elektrik açarlar və şəbəkələr olan yerlər isə kağız hissəsinin üzərində kəsik aparılır. Sonra bıçaqla artıq hissələr kəsilib götürülür və kəsiklərin kənarı sonradan şəbəkə qapaqları ilə örtülür. Deməli, sonra divar və tavanların rənglənmədən danışarkən lak boyama materiallarına da xüsusi diqqət ayrılmalıdır. Divar boyaları təkcə gözəllik üçün deyil, həm də səthin qorunması üçün əvəz edilməzdir. Rəngləmə aparmazdan əvvəl, deməli, alət və tərtibatlar lazımdır. Görək hansı bəyaqların biz sadaladığımız tərtibatlar. Bura vedrə lazımdır, sonra dedikdiril lazımdır boyanı qarışdırmaq üçün. Sonra müxtəlif növ süngərlər lazımdır, süngər mütəkkələr lazımdır, yapışqan skoç lazımdır ki, pəncərənin xarab olmasın, yəni çiklənməsin, pəncərə kənarlarına vurulur. Sonra nədən istifadə olunur? Künclərin rənglənməsi üçün müxtəlif ölçüsü, yastı, fleys və yumru fırçalardan istifadə olunur. Boya çəkməzdən öncə yaxşıca qarışdırılır, lazım gəlsə su və durulaşdırıcılar da əlavə edilir. Qarışdırılma xüsusi ucluq taxılmış elektrik borusunun köməyi ilə aparılır. Sonra aparılır. Sonra deməli fırçalar soyuq suda 20-30 dəqiqə işlədilməlidir. Fırçalar 20-30 dəqiqə. Sonra canına su yığmış şişmiş fırça işlənmədən öncə silkələnməli və quru əski ilə silinməlidir. Sonra fırçalara qopmuş tüklərdən təmizləmək lazımdır. Sonra bax bizim dediyimiz fleys böyük sətləri örtmək üçün iri fırçaya deyilir. Ona fleys adlanır. Fleys. Sonra pəncərə və qapı qutuları tavana bitişik sətlər örtülür. Boya rənglənən sətinin boyunca 5-10 cm enində çəkilir. Yuxarı, aşağı, sola, sağa hərəkət elə sürtülür. Divarın qalan hissəsi süngərli mütəkkə ilə rənglənir. Altlığı boya tökülür. Altlığı süngərli mütəkkə boyaya batırılır. Sonra altlığı kələkötür səthi üzərində hərəkət etdirən süngərli mütəkkədən artıq boya süzülür. Rəngləmə W
şəkilli hərəkətlə, bax belə hərəkətlə, yuxarı aşağı olmaqla aparılır. Hər qat digərinə 3-4 cm örtməlidir. Deməli, suallara düşən sualdan rəngləmə W işarəli hərəkətlə, yuxarı aşağı olmaqla. Bir də hər qat digərinin üstünə 3-4 cm keçməlidir. Yəni, bunu çəkdik, sonra digərini çəkəndə onun üstündən 3-4 cm ona tərəf doğru keçməlidir. Bu rəngləmə prosesi zamanı, deməli, təhlükəsizlik qaydaları budur ki, elektrik yuvaları və elektrik açarları olan yerləri divar kağızı çəkərkən mənzilin işığını elektrik şəbəkəsindən ayırmaq lazımdır. Hündürlükdə aparılan rəngsaz işləri zamanı etibarlı möhkəm nərdivanlardan istifadə eləmək lazımdır. Yapışqandan istifadə edərkən qablaşdırma üzərində göstərilən qaydalara riayət etmək lazımdır. Sonra divar kağızını çəkib qurtarandan sonra əllərini yaxşı-yaxşı yumalıyıq. Nəfəs yollarını zədələnmədən qorumaq üçün respiratordan, yəni ağız nəfəs borularının zəhərlənmələrdən qorunmaq üçün cihazdır, respirator və yaxud da tənzif sarığı ilə taxmaq lazımdır. Əllərin və üzün dərinin qorunması üçün papaq, eynək, əlcək, qoruyucu krem və s. istifadə etmək lazımdır. Boya, lak, durlaşdırıcı və s. kimyəvi maddələrdən ağzı bağlı qablarda saxlamaq lazımdır. Rəngsazlıq işləri zamanı tez-tez otağın havasını dəyişməliyik. Lak boyama işlərində açıq oddan istifadə edilməlidir. Sonra rəngsazlıq işləri qurtarandan sonra otaqda lak boyama vasitələrindən hopdurulmuş, deməli, əski qoymalıyıq. Qoymayın. Sonra digər dərsimiz tavanın təmiri texnologiyasıdır. Tavan nədir? Sual verdim. Katalog. Parıskın patalog. Tavan yuxarı, deməli, evin yuxarısı. Otağımızın üst qatında yuxarısı. Patalog. Evin üstə istərsə, bəli. İstənilən binanın təmiri əvvəlcə patologdan, tavandan başlayır. Tavanı təmiri necə gedir? Deməli, tavanın təmiri hazırlamaq üçün əvvəlcə onun köhnə dekorativ materialların qalıqlarını təmizləmək lazımdır. Bunun üçün tavanın səthi dəmir rəqsas malisi ilə qaşınır, suvanır və malalama aparılır. Sonrakı işlər isə təmirin növündən asılı olaraq dəyişir. Deməli, mənzilin tavanını təmir edilməsi ardıcılığı necədir? Tavanın malalanması və rənglənməsi, tavanın digər divar kağızlarının yapışdırılmasıdır, tavana penoplastrol konstruksiyaların və plitələrin yapışdırılmasıdır, asma tavanların quraşdırılmasıdır, sonra deməli, İdeal düz səthi əldə etmək üçün isə tavana yapışdırılmış plitələri birləşmə xətlərlə hamarlanmalıdır. Bunun üçün başlanğıc və sol mallama aparılır. Bu məqsədlə tavana əvvəlcə boya ilə astar çəkilir, boya süngərli mütəkkə və yaxud fırça ilə çəkilir və quruması gözlənilir. Sonra deməli, qarışdırma elektrik drelinin patronunu qeydirilmiş mikser ağızlıqının köməyi ilə aparılır. İlkin mala materialı otaq hərarətində olan su ilə qatılır və qatı kütlə alına dək qarışdırılır. Həmin qarışdırılma isə elektrik drelinin patronunu qeydirilmiş mikser ağızlığın kömək ilə aparılır. Bu aparılarsa daha keyfiyyətli olar. Qarışıq 1 cm-dən artıq plitlər arası boşluqlara xırda gözlü rəngsaz toru vasitəsilə çəkilir. Tor boşluq xəttin tən ortasında yerləşdirir və hazırlanmış qatı malalama kütləsi ilə möhkəmləndirilir. Sonra burada plitələrin quraşdırılması var ya yapışdırılması var. Plitələr boşluqlar arası hamarlanandan sonra bütün tavan malalanır. Əlavə olaraq bir də astarlanır. Sonra nazik qatla son malalama aparılır. Quruyandan sonra da sumbata kağızı ilə hamarlanır və astar çəkilir və boya ilə rənglənir. Burada tavanı əvvəlki kimi təmiri hazırlanır, yalnız ilkin malalama aparılır. İri dənəli sumbata kağızı ilə hamarlanır və astar çəkilir. Kağızın yapışdırılma istiqamətini hər kəs özü seçir, tavanın eninə yoxsa uzununa. İş aşağı ardıcıllıqla gedir.
Süngərli təkkə və yaxud enli fırça ilə tavana kağız zolağın eni üstə gəl 10 cm artıq yapışqan çəkilir. Divar kağızı divardan başlayaraq çəkilir. Təmiz süngərli mütəkkə ilə bütün uzunu boyu hamarlanır. Kağızın kənarından çıxan yapışqan quru əski ilə silinir. Digər kağız əvvəlkinə elə birləşdirməlidir ki, yapışdırılma xətti bilinməsin. Çoxları tavan üçün divar kağızı seçməkdə çətinlik çəkir. Tavan üçün seçilən material yüngül, rahat yapışqan və açıq rəng çalarında olmalıdır. Kağız əsaslı materiallar tavan üçün daha məsləhətlidir. Tavan təmirdən ən əlverişli vasitələrdən biri penoplastrol plitələrdir. Hamarlanmış səthə malik tavan belə plitələri yapışdırmaq üçün münbit sahədir. Adətən plitələr tavanın mərkəzindən kənarlara doğru yapışdırılır. Yaxşı yapışma əldə etmək üçün plitələrin arxa tərəfi dirələ bərkidilmiş metal ağızlı fırça ilə işlənir. Deməli, yapışqan plitənin 5 nöqtəsinə qoyulur. Suala düşərək, deməli, yapışqan plitənin 5 nöqtəsinə qoyulur. Kənarlara və mərkəzə. Plitə tavanın nişanlanmış nöqtəsinə qoyulub, bir neçə dəqiqədən sonra götürülür. Sonra bir dəfəlik yapışdırılır. Yapışqan tutmamış plitə düzəldilərək yerinə yaxşıca oturdurulur. Divara çəkilmiş kağızlarla tavanın lövhələri arasında qalmış ara məsafələr penoprastroldan hazırlanmış karnizlərlə tutulur. Divarlar və tavan işlənib qurtarandan sonra karnizlər qoyulur. Deməli, sualda da düşür ki, karnizlər nə zaman qoyulur? Bax, belə bir suallar olur. O da ki, deməli, divarlar və tavan işlənib qurtarandan sonra təmiz karnizlər qoyulur. Sonra gips kardon lövhələrdən yığılan, işıqlandırılması olan asma tavanlar çox etibarlı və möhkəm quruluşa malikdir. Onun üstünlükləri bunlardır. Görək hansıdır. Deməli, qüsursuz düz xəttdir, kommunikasiya xətlərini və tavan arası sahəni gizlətmə imkanı verir, müxtəlif həndəsi formalarla bir neçə səviyyənin qurulması, istənilən işləmə materialından istifadə imkanı, bir də tavanın öncə hamarlanmasının tələb olunması. Bunlar hamısı nə sayılır? Deməli, gips kardon lövhələrdən yığılan tavanlardır. Bu da üstünlükləri bu sadaladığımdır. Sonra gips kardon öncədən tavana vurulmuş quraşdırma profillərini bərkidilir. Onlar 3 yerə ayrılır. Hər biri quraşdırmanın mühüm tərkib hissəsi hesab edilir. Biri aparıcı profildir, sonra uzunluq profildir və istiqamətləndirici profildir. Deməli, tavanın düz və hündür olması aparıcı və uzunluq profillərdən bərkidildiyindən, asmaların uzunluğundan asılıdır. Onların kəsişmə nöqtələri krab adlanan elementlə bərkidilir, krab. Sonra gips kardon lövhələr bilavasitə bu profillərlə bərkidilir, sonra ara məsafələri və son malalama aparılır və astar çəkilərək rənglənir. Deməli, növbəti dərsimiz, burada da təhlükəsizlik qaydaları belədir ki, bildiyimiz kimi biz tavandan söhbət gedirsə, burada boynun, gözlərin, dərinin qorunmasına, maddələrin, mayələrin düşməsinin qarşısını almaq üçün, deməli, özümüzü qorumaq lazımdır. Xüsusi etibarlı baş geyimi, qoruyucu eynəklər taxmaq lazımdır. Rezin əlcəklər geyinmək lazımdır. Sonra tənəffüs orqanlarının qorunması üçün respirator və tənzifdən istifadə olunmalıdır, tənzif sarğıdan. Sonra iş qurtarandan sonra da əlləri sabunla yumaq. Divar kağızın yapışdırılması üçün yapışqan hazırladıqda onun damcısının dəriyə düşməməsi üçün də ehtiyatlı olmaq lazımdır. Sonra növbəti dərsimiz bizim gəlir su təchizatı elementlərinin təmiri texnologiyası. Bura siz bilən nə aiddir? Mənzildə su təchizatı, kanalizasiya sistemi. Bura bunu dedikdə nə başa düşürük? Kanalizasiya.
Hətta su təsisatı, evlərə, otaqlara ümumi suyun çəkilməsi, kanalizasiyadakı çirkli suların kanalizasiyada isə çirkli suların axıb getməsi üçün bəli. Borular və yeraltı arxlar sistemi gedir. Eləmi? Deməli, mənzilin su təsisatı və kanalizasiya sistemi olduqca mürəkkəb olduğu üçün mühəndis qurğuları və sanitariya tədbirləri kompleksidir. Yəni, bir-birindən ardıcılıqla onları təmirinə diqqətli olmaq lazımdır. Sonra mənzilin su təsisatı suyun su istifadəçilərinin lazım olan miqdarda verilməsidir. Kanalizasiya sistemi vasitəsilə mənzilin çirkab suları bir mərkəzə yığılır və xaric edilir. Mənzilin su təsisatı və kanalizasiya sistemlərinin əsas tərkib hissələri hansılardır? Hansılarını deyə bilərik? Borulardır. Sonra kanalizasiya. Su və kanalizasiya. Sonra şlanqlar, eləmi? Ventillər. Su qarışdırıcı. Sonra müəllimlər nə olur? Su qarışdırıcı cihaz. Vanna. Axıdıcı çən. Unitaz. Sonra unitazdır, vannadır, çanaqdır, axıdıcı çəndir, unitazlar ayaqyalı çanağı gedir, sonra sifondur və s. Eləmi? Deməli, su təsisatı sisteminin əsas elementlərdən biri axıdıcı çəndir. Əsas elementinin axıdıcı çən gedir. Burada axıdıcı çən əsas tərkib hissələri hansıdır? Bura nə daxildir? Axıcı və doldurucu armatur, eləmi? Boşaldıcı. Buraxıcı, bəli. Su axıma düyməsi. Su axıma düyməsi. Deməli, bütün sadaladıqlarımı sanitar texniki armatura adlanır. Armatura. Su təsisatı sisteminin əsas elementlərindən biri də axıdıcı çəndir. İlk baxışdan belə baxanda axıdıcı çən sadə qurğudur. Su axıtma və qəbul etmə sistemləri ilə təchiz olunmuşdur. Axıdıcı çən düymənin basmaqla su axıdır və su qəbul edən qapaq açılır və boşalmış çən su ilə dolur. Amma bu qədər sadə quruluşa malik qurğu bəzən xarab ola bilir. Belə hallarda onu necə təmir etmək olar? Görək necə olur? Birinci hal, deməli, üzgəcli mexanizmin nasazlığını aradan qaldırılması texnologiyasıdır. Əgər axıdıcı çənə tökülən su tez axıb gedirsə, bunun səbəbini üzgəcli mexanizmdə axtarın. Bu mexanizmin sıradan çıxması səbəbləri müxtəlif cür ola bilər. Axıdıcı çənin, deməli, axıdıcı qapağın sıradan çıxmasıdır. Bura qapağı dəyişmək tələb olunur. Sonra axıdıcı qol əyilib, onu əvvəlki vəziyyətinə qaytarmaq lazımdır. Bir də üzgəcli mexanizm sıradan çıxıb. Burada da üzgəcli mexanizmin uzun müddətli istismar zamanı çat verə bilər. Belə olan halda çatdan onun daxilinə su sızır və o batır. Bununla da üzərinə düşən işi yerinə yetirə bilmir və onu yenisi ilə əvəz etmək olar. Sonra ikinci deməli, problemimiz axıdıcı çənin su saxlamadıqda botlarının dəyişdirilməsidir. Belə qüsur olarsa, deməli, əgər ayaq yolunun axıdıcı çənindən su lazımı yerə deyil, döşəməyə tökülərsə, polad botlar çürüyüb. Çünki onlar axıdıcı çənə unitaza birləşdirilir. Bu qüsur meydana gəlibsə, təzə botlar alıb, onları dəyişdirmək lazımdır. Əgər su arası kəsilmədən unitaza axarsa, bu zaman su arası kəsilmədən axıb gedirsə, deməli, çəndə lazımi həcmdə yığılmırsa, belə olan halda suya qənaətdən söz gedə bilməz. Sonra axıdıcı çənin də armatura necə dəyişdirilir? Bu zaman, deməli, əgər armatura yararsız hala salan xırda hissələr ilə çalışmaq həvəsi yoxdursa, onu bütünlüklə dəyişmək olar. Axıdıcı çənə armatur qoyulması texnologiyası axıdıcı qurğuya rezin aralıq qatı qoyulur. Quru axıdıcı çənə yerləşdirir və plastmas qayqa ilə burulub bərkidilir. Birləşdirici boltdan, plastik kütlədən yaxud metaldan şaibalar
və rezin aralıqları qeydirilir, boltlar deşiklərə taxılır, digər tərəfdən şaibə ilə neylərini qeyindirilir və qayka bərkidilir. Plasmas qaykaya bərkidir rezin halqa qeydirilir. Yəni, yeni rezin halqa istifadə edilərsə, onu kipləşdirmək tələb olunmur. Əgər istifadə olmuş rezin halqa işlədilərsə, onun bütün pürləşmə prosesləri, hissələri kipləşdirici maddə çəkilir. Növbəti dərsimiz santexniki sistemin elementlərinin təmiri texnologiyası olan sifondur. Bu da elə bir ki, mənzilə su kəməri xətlərin köməyi ilə içməli su daxil olur. Kanalizasiya vasitəsi ilə çirkəb sular axıdılır. Vanna otağında, mətbəxtə və ayaq yolunda çanağın altındakı boru çirkəb sularının kanalizasiya axıdır. Bu boru elə qatlanıb ki, tökülən su əvvəlcə aşağı enir, sonra da bir qədər yuxarı qalxır və yalnız bundan sonra yenidən kanalizasiyaya axır. Məhz belə elə bu əyilmiş borusu olan qurğu sifon adlanır. Sifonun hissələrini deyək, əlüzyanın quruluşu, su quraşdırıcıdır, çanaqdır və sifondur. Üç hissədən ibarətdir əlüzyan. Sonra sifon kanalizasiya qazlarının mənzilə dolmasının qarşısını alır. Onun xidməti sayəsində vanna otağın və mətbəxin havası təmiz qalır. Bu, bükülmüş hissə boru kəsiyidir. Onun bükük hissəsində çanaqdan tökülən su bir anlıq dayanır. Yaranan bu hidrosiplər kanalizasiyadan gələn qazların qarşısını alır, onların mənzilə daxil olmasını əngəlləyir. Santexnika sifonlar bir neçə növü var. Deməli, butulkavari, diz şəkilli, U şəkilli və büzməli sifon. 4 növdə. Hansılar oldu? Butulkavari, diz şəkilli, buna esvari deyilir. Sonra U şəkilli, bir də büzməli sifon. Bəzən dizməli də yazırlar, büzməli, dizməli. Yəni, cavab olaraq ki, sifon hansı sifon deyil. Yəni, əsas yadımızda bunları saxlayaq. Sonra butulkavari sifon adətən vanna otağında və mətbəxtə quraşdırılır. Onun suaxdan borusunun bir başı kanalizasiyaya, digəri isə çanağa birləşdirilir. Zaman keçdikcə gövdənin qapağında zibil yığılır, elə bu səbəbdən də onu tez-tez dəyişmək lazım gəlir. Bir də var diz şəkilli sifon, bir qədər başqa quruluşa malikdir. Bu vannanın, deməli, vannanın duş kabinasının və untazın altına quraşdırılır. Büzməli sifon qat-qat bükülmüş şlanqdır. Onu burub xortum vasitəsilə istənilən vəziyyətə gətirmək, bərkitmək olur. Büzməli sifon nadir hallarda su buraxır, çünki olduqca az birləşmə nöqtəsi var. Sifonun quraşdırmaq üçün çətin deyil. İstənilən şəxs bu işin öhdəsindən asanlıqla gələ bilər. Bir də var butulkavari sifon. Butulkavari sifon, deməli, əlüzyana birləşdirilən borusu, birləşdirmə borusu, qaykalar, bərkidici araqatlar, gövdə və gövdə qapağı. Buna da durulducu deyilir. Sonra, sifonun quraşdırılması üçün sonra gövdə və gövdə qapağı və durulducu dedik. Sifonun quraşdırılması üçün lazım olan alətlər hansılardır siz bilən? Hansılardan istifadə olunur? Sifonun quraşdırılması üçün. Akvorka, rezi, sonra boru üçün link açar, kipləşdirici silikon. Bəli, deməli. Kəlpətin montaj bıçağı, buna biz bıçqı da deyirik də, bu rüstilli rezak gedir, təmir üçün lazım olur, bundan istifadə olunur. Sonra vint açan, boru üçün linkli açardır və kipləşdirici silikondur. Əgər sifon, deməli, axıdırsa, deməli, yağ pis quraşdırılır və yaxud da çirklənir, onu təmizləmək lazımdır. Ona, deməli, istifadə müddəti ərzində sifonda yığılan yağ və zibil mexaniki yolla ya da müxtəlif kimyavi vasitələrlə xaric olmalıdır. Məsələn, dönənlərin bizim evin həyət evi, biz kanalizasiyamız dolmuşdu, tutulmuşdu, su ancaq səhəri həyətə hovuzun altına vururdu.
mən onu dinlərim açdım. Yağ zibil tutur, elə bir ki, ümumi mətbəxtdir, yəni o hamam digər yerin birləşməsindən çölə gedir. İndi artıq o kusur kanalizasiya sistemi dəyişdirilib də. Yəni, hər təmirçi gələnə kimi mən onu açdım. Biz texnologiya müəllimi, ona görə bütün şagirdlər, uşaqlar, insanlar evin maddi gəlirini və xərcini təmin etmək üçün biz belə şeyləri özümüz də bilməliyik ki, ehtiyaclarımızı özümüz təmin edək. Sonra yağ əridici maddə kimi kaustik yandırıcı soda olduqca əlverişlidir. Sifonu tez-tez qaynar su axıtmaqla uzun müddət təmiz saxlamaq mümkündür. Sifonun mexaniki təmizlənməsi üçün vantuzdan istifadə etmək olar. Vantuz rezin klapan, yəni qapaq və dəstəkdən ibarət olan mexaniki santexniki alətdir. O, borularda suyun hərəkətinə mani olan tullantıların və havanın kənarlaşdırılması üçün nəzərdə tutulub. Ona mətbəx çanağına içindəki su axıdan dairəyə bir neçə dəfə sıxıb, çəkməklə yığılı qalmış zibili kanalizasiya ötürmək olar. Deməli, mexaniki təmizləmə başqa yolla da aparilə bilər. Bu zaman sifonu çəkib, onu bıçaq və vintaçanın kömək ilə təmizləmək və yenidən yığmaq lazımdır. Sonra sifonun mexaniki təmizləmə texnologiyası bunlardır. Birinci sifonu təmizləmək üçün açmazdan öncə suyu bağlamaq lazımdır. Əvvəlcədən sifonun altına qoymaq üçün qab lazımdır. Sonra sifonun dibini açıb su tam axına dək gözləyin. Sifondan yığılıb qalmış zibilləri təmizləmək. Sonra sifonun dibinin germetik olması üçün onu yivli birləşmə yerinə küpləşdirici silikon sürtmək, silikonun bütün birləşmə xətti boyunca gəzdirmək, sifonun dibini burub bərkitmək və yığmaq. Sonra santexniki işlər zamanı təhlükəsizlik və sanitariya qaydalarındakı bunlardakı santexniki avadanlıq təmiri yalnız böyükləri nəzarət altında həyata keçirilməlidir. Su kəmər xəttinin istənilən hissəsini təmiri və yenisi ilə əvəz olunması zamanı mütləq mənzilə gələn suyu kəsmək lazımdır. Təmir zamanı yalnız istifadəyə yararlı alətlərdən istifadə etmək lazımdır. Deməli, əyri bağlanmasın deyə yivli detalları birləşdirərkən diqqətli olmaq lazımdır. Santexniki avadanlığın təmirindən sonraki vəziyyəti yoxlayıb, su buraxmadığını əmin olduqdan sonra suyu açmaq lazımdır. Bir də iş bitdikdən sonra əllərinizi nə etmək lazımdır? Təmiz-təmiz yumaq lazımdır. Deməli, bugünkü dərsimiz bizim oldu 3 dənə dərsimiz, eləmi? Çox da əziyyət olmasın. Düzdür, siz daha yaxşı ətraflı danışırsınız, sual cavabda iştirak edirsiniz, gerçək danışırsınız. Biz sadəcə olaraq bəzi müəllimlər var ki, mənim İKT təlimimlə üst-üstə düşdüyü üçün onlar dərslərə qoşulmur və sədaqətli günün müəllimə ilə bir arada qalmışıq. Ona görə deyirlər ki, müəllimə siz dərsinizi keçin, sonra biz axşam saatlarında vaxt edib sizin dərsinizi, sual cavabınızı dinləyib və dərsinizi təkrarlamış oluruq. Sonra da testlərdən rahat istifadə edərik. Ona görə mənə yoldaşlıq etdiyiniz üçün sizə təşəkkür edirəm Günel müəllimə və Sabinə müəllimə. Bəli. İnternet lap şey oldu, zəif oldu. Sizin səsiniz də qırıq-qırıq gəlirdi. Hə, amma mən sonra öz səsimi dinləyəndə burada yazı yazılır da, sizin də zəif eşidirsiniz. Yazı yazılır. Mən sonra o videolara oturub baxıram, görürəm ki, tamlığı ilə mənim səsim gəlir. Sizə gedib çatmıram. Hə, ola bilər mi? Dərs olaraq yararlıya düşür. Hə. İndi müəyyən səbəbdən Allah hamının evində olan xəstəsinə şəfa versin, sağlam olanına can sağlığı versin ki, yəni həm həyatda ayaqda qalsın, həm xəstəsinə baxa bilsin. İndi müəyyən ev daxili problem var, ona görə məktəbə gedə bilmirəm. Mən biraz məktəbdə gedib internetə qoşulanda orada rahat girə bilirdim dərsə. Yəni, evdə olanda biraz internet bağlanmış olur. Səs küyə görə də mən içəri evdə otururam. Çöldə oturmağım da rahat olmur.
Ona görə. Amma mən sonra videoya oturub baxıram, tamlığı ilə mənim səsim gəlmir. Sizə rahatlıqla gedir çıxmır. Belə bu qədər müəllimə. Çox sağ olun, var olun. İnşallah. Sağ olun, müəllimə. Eşidirsiniz mənə? Sağ olun. Bəli, eşidirəm, müəllimə. İnşallah bir də dördüncü günü görüşərik. Özünüzdə indi oldu mən. Biraz olar ki, mən də problem deyirəm. Əgər test falan olarsa, qrupumuza atın. Yəni problem deyil, qrup linklər atın da, yəni sosial şəbəkələrdə əlavə açıq tipli testlər olarsa, qarşınıza çıxarsa, yəni siz daha cavan kadrsınız da. İndi mən də yəni baxaram, biraz yəni başım qarışıqdır müəyyən səbəbə görə. Siz atın, müəllimlər mənə təklikdə yazırlar ki, müəllimə biz dərsə ona görə qoşula bilmirik. Amma suallar olsa onu sevə-sevə edirik də. Siz zəhmət olmasa ata bilsəniz, atarsınız. Oldu müəllimə, baxaram. Kömək olaraq. Sağ olun. Oldu, çox sağ olun. Buyura bilərsiniz, get çıxa bilərsiniz.